Bugün gecə saatlarında Bakının Sabunçu rayonunda silahlı insident baş verib. Ramana qəsəbəsindəki Şuşa şəhərciyi ərazisində yerləşən Naxçıvan restoranında avtomat silahdan açılan ateş nəticəsində bir nəfər ölüb, biri yaralanıb. Ölənin Çingiz Xudiyev, hadisəni törədənin isə Hikmət adlı şəxs olduğu bildirilir. Yaralı Elxan Kərimov 3 saylı klinik tibbi mərkəzə yerləşdirilib. Hadisə yerinə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları və daxili qoşunların xüsusi təyinatları cəlb olunub. Polis bir nəfəri saxladığı haqqında məlumat yayıb. Hadisənin hansı zəmində baş verməsi hələ ki açıqlanmayıb.